Mercedes-Benz Mercedes AMG GLC Gryhütz 4MATIC adlanan GLC yolsuzluk avtomobilinin kaynar modifikasyasını təqdim edib. Model Alman Auto İstehsalçısının Zavod Tuning Atölyesinin ilk orta ölçülü crossoveridir. Avtomobil 3 litre adımlı V6 biturbo benzin mühərriki ilə təchiz olunur. Agregatın hasılatı 367 at gücü və 520 Nm fırlanma anı təşkil edir. Bu mühərrik Mercedes AMG SLC 43, S 43 Coupe və Y 43-də də istifadə olunur. Lakin Y klasda mühərrik 401 at gücü hasil edir. Mühərrik 9 pilləli avtomatik sürət qutusu ilə birgə işləyir. Sürət qutusunda pillələrin keçirilmə vaxtı azaldılır. Mercedes AMG GLC 43 4MATIC 4.9 saniyəyə yerindən 100 km/saat sürətini yığır. Maksimal sürəti isə elektronika tərəfindən məcburi şəkildə 250 km/saatda məhdudlaşdırılıb. Salon adi GLC-dən o qədər də fərqlənmir. Burada yeni dekorativ əlavələr, idman sükan çarxı və AMG cihazlar paneli yaranıb. AMG mütəxəssisləri crossoverin asqısına da əl gəzdiriblər. Xüsusilə adaptiv amortizatorlar yenidən sazlanıb, xüsusi döngəli yumruqcuqlar quraşdırılıb, həmçinin elastokinematika dəyişdirilib. Avtomobilin təchizatçısına tam ötürücü sistemi, idarə edici AMG Dynamic Select, elektronikasının iş rejimlərinin seçilməsi sistemi, o cümlədən 19 düyümlük təkərlər daxildir. Əlavə ödəməklə 21 düyümlük analoji disklər də sifariş etmək olar. Qaynar crossoverin ictimaiyyət qarşısında ilk nümayişi martın sonlarında New York avtosalonunda olacaq. Sifarişlər aprelin əvvəlində start götürəcək, iyulda isə satışa çıxarılacaq. Listening to